Salam aleyküm güzel hanımlar. Her vaxtınız hayırlı, uğurlu olsun. Hoş gördük sizleri. Kanalıma, evime, mətbəxime hoş gelmişsiniz. Necəsiz güzel hanımlar. Üstünüzə sağlık hanımlar. Bir türlü yaxşı ola bilmirəm. İnanın nə qədər dərmanlar qəbul edirəm. Ancaq heç yüngülləşmirəm də. Ancaq bugün biraz dünənkinə görə yaxşıyam, üstünüzə sağlıq. Dünən ümumiyyətlə çox pis vəziyyətdə idim. Heç xatırlamıram ki, mən yəni belə bir xəstələnmişdim bu cür. Yəni bu cür ağır heç xəstələnməmişdim. Özünüzü qoruyun xanımlar, viruslar gəzir. Elə çətin olsa da dedim videolarımı, yəni davamlı şəkildə paylaşımlarımı edeyim. Belə güzel hanımlar, sizler necəsiz? Bugün günlerden cümə günüdür. Cüməniz xeyirli, uğurlu olsun, bərəkətli olsun. İnşallah ki, cümənin bərəkəti hər birimizin üzərində olar. İnşallah ki, bu cüməyə xatir Allah Taala bütün çətinliklərdə olanlara, bütün darda olanlara, əsgərlərimizə, vətən keşiyin çəkən bütün yəni zabitlərimizə, hər biçilərimizə Allah Taala kömək olsun, xəstələrə şəfa versin, övladı olmayanlara, övlad həsrətində olanlara övladla sevindirsin, bir şirin paylaqları sevindirsin, müjdələsin. Kimin nə çətinliyi var, kimin nə çətinliyi var Allah Taala bu günə xatir, yəni hər bir kəsə kömək olsun. Xanımlar, keçən videomda tutku peçenyesi pişirmiştim, rulet pişirmiştim. Yani videomu sonlandırdım, sizlerle paylaştım. Sonra böyle bir çay süfrəsi açmıştım. Onu da bu videoda istedim sizlere göstereyim. Kırmızı renk bilirsiniz, benim favori rengimdi. Kırmızı rengi çok sevirəm. Böyle ne inirsiniz, necəsiz? Biraz oradan buradan çekmişim hanımlar. Biraz kargolarım var, onları göstereceğim. Keçen videoda sizlere dedim de yağdanlıklarım gelmemişti. Keçen ayın 22-sindən sifariş etmiştim. Hali ilki mərhələdeydiler. Unutmuşam da sizlere dedim yoksa yok. Sonra Trendyol asistanıyla canlı bağlantıya koşuldum ve dediler ki ləğv edək. Ləğv etdiler ve yeniden sifariş etdim. İnşallah ki, sağ salamat gələr. Ləğv etdiyim üçün də xanımlar, haradası 2060 qəpik, yəni, belə deyə də, əksik pul hələ ödəməyiblər, 10 gün ərzində ödəniləcək. Belə, sonra bir sifarişi mən sizlərə demişdim, deməli, Şamaxı da olur xanım. İki yubka özü için sifariş etmişdi. Yubkanın biri kəsik-kəsik gelmişdi. Onu şikayet etdim. O çok, yani nəzərə çarpacaq dərəcədə küsur olduğu için onun hemen cevap geldi. Ancaq pul düzdü, hələ kartıma köçmüyüb. Mən xanıma dedim, köçən kimi atacağım kartınıza. 2-10 iş günü içərisində, yəni kartınıza dedilər, köçəcək. Bunlar təbii ki, mənim keçən ay ki, yəni sifarişlərim hansılar ki, qalıb hələ xanımlara çatmayıb, olardı. Bu ay mən da sifariş götürmürəm, gözəl xanımlar. Bugün topluluqda da paylaşdım xanımlar. Narıncı 20 indirim kodu aktivdir. Hardasa 150 TL, hardasa 9 manat. O da baxır xanımlar məhsulun qiymətinə görə. Məhsul məsəl üçün qiyməti biraz çox olduqda, yəni 9 manatda indirim olur. Ancaq məhsulun qiyməti az olanda 5 manat, 6 manat, 7 manat, 4 manat bu cür indirimlər olur. Məsəl üçün bir 40 manat, 50 manatlıq məhsul olanda 9 manat indirim olur. Hər birinizə bol-bol sifarişlər diləyirəm. Yenidə kargolarım var, inşallah gəldiksə sizlərlə paylaşacağım. Özüm üçün çay dəmlədim xanımlar. Hər zaman qeyd edirəm, uşaqlarım sevmirlər ətirli çayları. Düzdə hərdən mənə görə indi içirlər, dəmləyirəm, istəyirəm hamımız birlikdə içirlər, ancaq beləsini sevmirlər. Mən daha çox özüm üçün ayrıca belə dəmləyirəm.
Sizler necəsiz, ne edirsiniz gözəl xanımlar? Deməli, nəvəm üçün xanımlar stol sifariş etdim. Oğlum da deyir, ay mama, ne inirsən? Uşaq o stolda oturmasa olmur falan filan. Dedim, mama qurban, sən 30 il bundan öncə sənin stolun var idi. İndi o vaxtlar xanımlar belə şəkil falan çəkilmirdi də çox. Yəni, olsun göstərim sizlərə. Ancaq bir gün göstərəcəm. Yəni, mən onun ilk dəfə, deməli, parka getmişdik. Orada görmüşdüm. Mən bacım Qara-Qara metrosun yanında yaşıyordu. Onlara getmişdim. Orada xanımlar Sevinç Kino Teatrı idi da o zaman. Sevinç Kino Teatrı. Sonra Təbriz oldu. İndi heç bilmirəm ora işləyir yoxsa yox. Onun qarşısı park idi. Orada deməli görmüşdüm. Elə bir şəkili var. Balamın, böyük balamın. Şəkil çəkdirmişdim. Çox istəmişdim ki, ondan olsun. Təsadüfən də ondan sonra yoldaşım rəhmətlik, yəni bilirdi, xoşum gəlir, tapıb almışdı bambu. İndi bu bambu deyirik, o cür materialdan idi uşaq üçün, belə qalxırdı, hündür olurdu, sonra da yendirəndə qabağı stol olurdu, stol olurdu, arxası da stulda, yəni əyləşirdi. Dedim, 30 il bundan öncə sənin varın idi, indi mənim balamın, nəvəmin niyə olmasın ki? Xanımlar, burada Gürcü xəncəli hazırlayıram, həm də mant hazırlayıram. Qısa-qısa çəkmişəm, çünki inanın heç halım yox idi. 2 stəkan yarım su, apardığı qədər undu, duzdu, vurmuşam. Bu da ətdi, soğandı, duz istiyot, qara istiyot, qırmızı istiyot, sonra keşniş, xəmiri biraz qoyuram, soyduzda qalsın, dinlənsin. Mən də dayana bilmirdim ayaq üstə. Sonra gəlib hazırlayacağım. Hazırladığım hissəni göstərməmişəm. Elə oradan buradan çəkmişəm. Əslində elə əlimi bulaşdırmışkən dedim, düşbərə dedim xanımla, düşbərəni edə bilmədim. Orada gördünüz də yenə çıxarmışdım, düşbərəni edim, düşbərəni edə bilmədim. Gücüm çatmadı. Təbii ki, sonra etdim, amma bu videoya yəni çatdıra bilmədim. Videoda sizlərə göstərə bilmədim. İnan, ayaq üstə dayana bilmirəm, amma yenə də gəlirəm, işlərimə davam edirəm. Sadəcə videonu çəkmək çətin olur, yəni çəkə bilmirdim, elə oradan buradan etdim. Təzə axlovlarımı da gördünüz, çox əlimə yatdılar xanımlar. Onları da yudum, qəşən gətirdim, istifadə etdim. Belə, yəni məsləhətdir, sizlər də ala bilərsiniz. Biraz dincəldim, sonra düşbərəni etdim. Ona görə bu videoda olmadı o. İnşallah gələn videoda, yəni, göstərəcəm sizlərə. Deməli, nəvəmə xanımlar stol sifariş etdim Instagram səhifəsindən. Türkiyədən sifariş etmək istəmədim. Türkiyədə xoşuma gələnlərin çoxu, yəni çatdırılması yox idi. Həm də qorxdum, oradan bura gələrsin, ar falan filan. Elə buradan alım. Çoxdan gözaltı etmişdim. Instagramda səhifələr də var. Kəşf etdi, hər zaman qarşıma çıxır. Düzdür, hər qiymətə var. Mən öz büdcəmə uyğun 85 manata olanı deməli gözaltı etmişdim. Ancaq bunu xanımlar 100 manata aldım. Unutmasam şəkillərini verərəm ekrana. Yəni Instagramda hər kəsin qarşısına da çıxır. Xanımlar istəsələr mən Instagramdan yazsınlar. Yəni link, daha doğrusu yəni həmin səhifəyə tağ edim. Deməli, mən 85 manatlığı gözaltı etmişdim çoxdan. Elə həmin mağazada idi. Sonra bunu gördüm. Bu 100 manat idi. Yəni, indirimdə olmadı. Bu necə olur, xanımlar? Bu üst hissəsi ayrılır sonra. Uşaq biraz böyüdükdən sonra stul və qarşısında stol olur. Yəni, uşaq oynasın falan. O zaman ayağının təkərlərini də yəni, çıxartmaq lazımdır. Ona görə, yəni, gördüm ki, bu ondan daha əlverişlidir. Belə bir-birinə oxşuyurlar. Ancaq bu ayrılır deyə stol-stul kimi olduğu üçün bunu götürdüm. Deməli, dedilər, maştağıya 15 manata çatdırılma. Şəhər daxili pulsuzdur. Nəsə... Sonra yəni səhifəmi falan tanıdılar. Mənə yəni pulsuz çatdırma, maşlaq ya da pulsuz çatdırılma oldu. Ancaq 100 manat stolun üzünə yəni ödəniş etdim xanımlar. İndi sonra balamı göstərəcəm, görəcəksiniz. Balam çox sevindi, çox mutlu oldu, xoşuna gəldi. Yəni hər zaman
uzanaqlı vəziyyətdə olur kaleskada nənəsi ona qurban, yəni korsetə görə otura bilmir. İnşallah ayın 15-ə aparacaq həkimə, inşallah çünki korset artıq çıxarılacaq. Yəni belə ara-ara da həkim dedi, eybi yox, stulda oturda bilərsiniz. Ona görə də elə nəvəmin yəni oturuşuna belə deyək də, xatir elə ilk test olunu aldım. Xanımlar, oğlum üçün sifariş etmişəm. 60 manat 65 qəpik ödədim kargo ilə birlikdə. 60 manata yaxını idi, 50 neçə manatı idi kargo ilə birlikdə. 60 manat 65 qəpik. Yəni çox keyfiyyətlidir. Bəzən elə məhsul olur ki, yəni bizim gözləntimizi qarşılamır, ancaq bəzən elə məhsul olur ki, necə görmüşsüzsə elə də olur. Yəni sonra yaxından göstərəcəm. Çox gözəl. Çox gözəldir. Yəni, burada olanları böyük oğlum üçün sifariş etmişəm. Çünki digər iki balam üçün batinka sifariş etmişdim. Onlar üçün penjama falan sifariş etmişdim. Evdə giymək üçün sifariş etmişdim. İki dəfə, iki dəfə etdim onları. İndi bunlar böyük oğlum üçün etmişəm. Biri xanımlar penjamadır, biri də ev giyimidir. Yadımda olsa qiymətlərini xanımla ekrana verirəm. İnanın... Yəni, qarışdırıram artıq qiymətləri. Çox sifariş tərk etmişəm, ona görə artıq qiymətlər dəqiq yadımda qalmır. Belə çox normaldılar, yəni mən bəyəndim. Bəzən deyirəm də, elə məhsul gəlir ki, insan heyfslənir onu aldığına. Yəni, normal idi, normal idi. Yəni, bəyəndik. Oğlum da bəyəndi, mən də bəyəndim. Yəni, yaxşı idim. Deməli, penjamanı xanımlar hər zaman sifariş etdiyiniz zaman orada dəyərləndirmə hissəni dəqiq oxuyun. Çünki hər kəs alır, fikrini orada yazır, razı qaldı, narazı qaldı. Yəni, o dəyərləndirmələrə görə məhsul aldığımız zaman razı qalırıq. Orada da hər zaman yəni, yazırlar ki, məsəl üçün, tam ölçünüzə görə alın, ya bir bədən böyük alın, ya bir bədən kiçik alın. Burada el götürmüşəm mən bu penjamanı, amma ev geyimini 1-2 el götürmüşəm. Yəni, hər ikisi yaxşı oldu. Yəni, bu özünün forması belə biraz tökülən kimidir. Vallahi ona nə deyirlər, yadımda da qalmır. İndi... Xanımların giydiyi bütün belə türklər bluz deyirlər, nə bilim, kazak deyirlər, hamısı belə tökülən kimi olur da, ev giyimləri, salaş deyirlər, nə bilim, elə türklər elə. Yəni, elədir. Ona görə bunu 2 el götürdüm. Ancaq penjamanı el götürdüm. Uşaqlarım mən daha çox belə sevirlər, ayağı belə olanda sevirlər xanımlar. Düzdür, penjaman ayağı belə deyildi. Balam sağlıqla giysin, Allah-Tala hər kəsə bol ruzu yetirsin, hər kəs istədiklərini az da olsa qarşılaya bilsin. Keçən dəfə bir xanım yazmışdı ki, heç görmürük özünüzə nəsə alasınız. Bu arada bu özüm üçün xanımlar, yəni sırf özünüz üçün də şəxsi nəsə alasınız. Ancaq ballarınız üçün alırsınız, ballarınızı özünüzdən çox istəyirsiniz. Xanımlar, yəni yaxşı anaları elə hamısı balalarını onsuz da özündən çox istəyirlər. O ayrı mövzu. Balaları özündən çox istəmək, üzr istəyirəm, insan özünü istəməmək anlamına gəlmir. Ancaq mən bir gerçək var ki, bilmirəm, şəxsən özümə şəxsi nəsə alanda, bilmirəm, o mən mutlu etmir. Bu, uşaqlarım özümdən daha çox istəməyimlə əlaqəli deyil. Yenə qeyd edirəm, bütün analar, uşaqlar, bütün yox, yəni anaların çoxu balalarını özlərindən çox istəyirlər. Amma bu deməkdir ki, özlərinə nəsə almırlar, özlərinə zaman ayırmırlar. Sadəcə mən bilmirəm, öz üzərimdən xət çəkmişəm, özümə nəsə alanda o məni mutlu etmir. Zövq ala bilmirəm, ona görə də elə
Yəni görmürsüz özüm aldıqlarımı. Mən yəni belə mətbəxim üçün nələr salıram xanımlar. Çox, çox bəyəndim, çox. Elə necə görmüşdüm, elə gəldi. Sözün düzü bəyənərək sifariş etmişdim. Sonradan elə bil nəsə fikrimi dəyişdim ki, sanki elə bil uşaq oyuncağına oxşar bir şey gələr çıxar. Yenə də unutmasam verərəm. Deməli bu rəng krem rəngdi. 32 manat neçəsə qəpik idi. Kargoda əlavə 4 manat 80 qəpik. Hoca 37 manata çıxdı da. Çox, yəni çox kaliteli, çox bəyəndim mən. Bunu mən videolarım üçün almışam, gözəl xanımlar. Bilirsiniz, mən doğruma taxtalarım çoxdur. Ancaq bunu videolarım üçün almışam. Karacanındır, həqiqətən də Karacanı yəni çox bəyənirəm. Balaca da limon doğramaq üçün, böyükdə də tərəvəz falan, soğan, belə şeylər doğramaq üçün. Yəni çox sizə yəni məsləhət görürəm. Qız üçün cehiz, qızı olan xanımlar cehiz ala bilərsiniz. Deməli, bunun nərək deyirlər ona. İndi mənim nəvəmin xanımlar stol nərək idi. Türklər ona lacivərd deyirlər. Biz də heç bilmirəm ona sini deyirik, nə deyirik. Bax, o rəngi var, o 25 manat neçə qəpikdir. Mən o rəngi istəmədim. Mən həm mətbəximə uyğun istədim. Yəni, krem rəngdə gedir mətbəximə. Mənim mebelim tünd ağ deyil xanımlar. Mənim mebelim az krem rəngindədir. Həm də Karacanın bıçaq dəstini almışam krem rəngində, tosterini almışam. Yəni, ona görə mən bu rəng istədim. Hansı rəngdə ki, daha çox alış olur, o rəng həmişə baha olur. Yəni, 32 manat neçə qəpiyə, kargosuz, ancaq digər rəngi 25 manat neçə qəpiyə idi. Unutmasam, yəni, şəkilini verərəm. İstəsəniz, mənə yazın. Linkini story-ə yerləşdim Instagramda, sifariş edin. Yenə də belə yaxından göstərirəm. Pufiqin üzərində yaxşı görünmürdü. Çox da, yəni, gördüyünüzdən daha gözəldi. Deməli, plastikdir xanımlar, mərmər görüntülüdür. Sonra o qara yerləri də plastik deyil, silikon kimi yumuşaqdır belə qəşək. Sonra bunları da yaxından dedim, çəkin, baxın, çox gözəldir. Necə görürsünüz elədir, hələ kameradan göründüyündən daha gözəldir. Belə xanımlar, pijamaları da deməli yaxından belə göstərmişdim, bilmirəm, silmişəm, bir də daha yenidən montaj etmədim. Yəni, xanımlar, normal qiymətə məhsullar vuranda hər zaman yaxşı gəlir. Məsəl üçün, xanımlar mənə sifariş edirdilər 15 manata, 17 manata. Məsəl üçün, bu 60 manata yaxındır. Də, yəni, 62 manata 65 qəpik kargo ilə biri idi. Yəni, çox da gözəl gəlib çıxırıb. Necə burada ucuz, orta, də biraz baha qiymətə məhsullar var, orada eynən elədi. Yəni, ucuz məhsula sifariş edində yaxşı gəlib çıxmış. Üçlü tavalar var, xanımlar. Ay, Allah. Seni mən qurban olaram. Nənəsinin gül babası. Xanımlar, nənəsi buna qurban. Mən sizlərlə sağollaşıram. Hər birinizi öpürəm. Allah amanında qalın. Allah əmanət olun. Nəvəmi izləyin. Mən sizlərlə sağollaşıram. Canım balam, gözüm balam. Ay, Allah. Balamın ayıqlarına bax, ay Allah. Nənəsi qurban olar bunu, ay Allah. Nənəsi qurban. Can, can, can. A, can. Nəniyə kömək elə, nəniyə kömək elə, nəniyə kömək elə, nəniyə kömək elə. Ay, tamam, o da sənə qurban olum mən. Nənəsi qurban olar, bolasını. Nəniyə kömək elə, əli vurmadı. Nəniyə kömək elə, nəniyə kömək elə, nəniyə kömək elə, nəniyə kömək elə. Əlimdən tut kömək elə. Nənə qocalır. Nənə kömək elə. Oy, nənənin oğullu balası. Oy, Allah. Oy, nənənin oğullu balası. Oy, nənəsinin gözəl balası. Canım mənim, gözüm mənim.
ninesinin ağırlı balası. Ninesinin ağırlı balası. Nen yüküm elə, nenen gücü saxma, nen yüküm elə. Tut nenen əlindən. Nenen əlindən yoksa elə yox. Necə tutursan tut. Ay, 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 ay. Ay Allah. Ay Allah, bunu verənə şükür, ay Allah. Yaxşı da, yaxşı, yaxşı, yaxşı. Yaxşı. Nənə qurban. Nənə qurban. Nənəsi qurban. Verirəm, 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 verirəm. Verirəm. Nənə qurban. Ay, ay, ay. Ora yox da, ora yox. Kömək elə, kömək elə. Kömək elə, mən gücüm çatmır. Kömək eləsin, balam, kömək eləsin. Tez, tez, tez. Nənən gücü çatmır, kömək elə. Ay, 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 ay Allah. Ay Allah, bunu verənə şükür. Ay Allah. Balama qurban, ay Allah. Ay Allah. Kömək, kömək elə. Nənəyə kömək elə, gücüm çatmır. Məli, gücüm çatmır, nənən gücü çatmır. Sən özün kömək elə. Kömək elə, kömək elə. Kömək elə, kömək elə. Tut nənən əlindən kömək elə. Ay Allah, sənə qurban olaram. Sənə qurban olaram mən. Nənənin gül balası. Nənənin gül balası. Ay Allah. Yox da, əlbə vurma da. Əlbə vurma, nənə verir sənə. Nənə özü verir də sənə. Nənə verir. Ay, sənə qurban olum. Ay Allah. Ay Allah. Balama qurban olum. Ay Allah. Balam, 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 balam. Ay Allah. Sən oyna, mən sənə verəcəm. Nəniyə kömək elə? Nəniyə kömək elə? Tez, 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 nəniyə kömək elə? Məlik, nəniyə kömək elə? Ay, ay, ay Allah. Ay Allah. Ay Allah, olmayanlara ver. Ay Allah, həsrətində olanlara ver. Ay Allah. Ay Allah, tez kömək elə. Nəniyə kömək elə? Mən gözüm satmır. Gətirə bilmirəm, kömək elə. Məlik, kömək elə. Ay Allah, buna qurban olum. Ay Allah, buna qurban olum mən. Ay Allah. Sənə mən qurban olum. Nənəsinin gül balası. Tez kömək elə, əlim çatmır. Əlim çatmır. Əlim çatmır. Ay Allah. Ay Allah. Sənə qurban olaram. Qurban olaram sənə. Sənə qurban olaram. Oğlum, o qurban olaram. Kömək elə, gül çatmır. Əlim çatmır. Əlim çatmır. Tez kömək elə. Məlik, kömək elə. Nəniyə kömək elə. Ay Allah. Ay Allah, gücüm çatmır. Tez, tez, tez. Tez, tez, tez. Qabağa gəl. Elə yox da, elə yox. Ay, ay, gücüm çatmır. Ay, sənə mən qurban olum. Ay Allah. Ay, yaxşıdır da. Əlbə bıraq. Əlbə bıraq, yaxşıdır. Sənə mən qurban olum. Sənə mən qurban olum. Nənəsinin gül balası. Nənəsinin gül balası. Ay, al. Ay, al.